Salam əziz dostlar, bu gün sizinlə çoxbucaqlar və dördbucaqlar mövzuna aid 10 ən maraqlı sualın izahına baxacağıq. Bu cür videoların davamını görməsini istəyirsinizsə, videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Keçək ilk sualımıza. İlk sualımız 1-ci bölmədə 25-ci sualdır. Deməli, eyni bir çevrənin xarizəsinə çəkilmiş düzgün altıbucaqının, yeddibucaqının və səkkizbucaqının uyğun tərəfləri A6, A7 və A8 olarsa, bu tərəflərin uzunluqlarını müqayisə edin. Deməli biz müqayisə edirik çevrə ilə tərəflərin uzunluqlarını. Düzgün çoxbucaqda tərəf və çevrə, çevrənin radiusu haqqında düstur yaddımıza salsaq, deməli düstur belə idi ki, a bərabərdir 2r sinus 180 dərəcə böl n. İlk sualımız 25-ci sualdır. Deməli eyni bir çevrənin xaricinə çəkilmiş düzgün altıbucaqlının, yeddibucaqlının və səkkizbucaqlının uyğun tərəfləri A2 və A8 olarsa bu tərəflərin uzunluqlarını müqayisə edin. Deməli düzgün çoxbucaqlının xaricinə çəkilmiş çevrə ilə onun tərəfi arasında əlaqə düsturu var idi. A = 2R sinus 180 dərəcə bölünsün n. Gördüyünüz kimi bu düsturda tərəflərin sayı artdıqca, yəni n-in sayı artdıqca sinusun qiyməti azalır. Sinusun qiyməti azaldıqca da tərəflərin uzunluqları da azalmış olur. Yəni tərəflərinin sayı çox olan ən kiçidir. Yəni onda ən böyüyü deməli A6-dır. Daha sonra A7, ən kiçisi isə A8-dir. 2-ci sualımız 2-ci bölməyə aid 29-cu sualdır. Deməli ABCD poliqramdır. AB = CD-yə, AB = CD-yə bərabər və hər ikisi 1-dir. Bilirik ki, AB ilə EC də bir-birinə bərabərdir. Onda o da 1-dir. Deməli CD və EC hər ikisi 1 oldu. Deməli bərabərlik üzrə alındı burada. Daha sonra deyək ki, AOD bucağı 60 dərəcədir. AOD bucağı, bu bucaq 60 dərəcədirsə, biz bilirik onda bu bucaq da 60 dərəcədir. Çünki iki dənə paralel düz xəttli kəsən üçüncü xəttdir. Bura 60 dərəcədirsə, onda deməli bura da 60 dərəcə olmalıdır. Gördüyünüz kimi burada bir düzbucaqlı üçbucaq alındı. Üzür istəyirəm, bərabər yanlı üçbucaq alındı. Hər iki tərəfi 1, təpə bucağısı 60 dərəcə. Təpə bucağı 60 dərəcədirsə, deməli o giriş bucaqlar da 60 dərəcəyə bərabərdir, bərabər yanlı olduğundan onda belə çıxır ki, bu bərabər tərəfli üçbucaqdır. Yəni əgər bir tərəfi 1 cisə, deməli bütün tərəflər də 1-ə bərabərdir. Bizdən də həmin CD üçbucağının perimetrini soruşur. Onda deməli perimetri də bərabərdir 3 santimetrə. Yəni cavabımız C variantı. Növbət sualımız həmin mövzuda 30-cu sualdır. Deməli ABCD poliqramında AF/FC 7/3 nisbətində. Deməli onda AF-ə deyək 7k FC olsun 3q. Və AD 28. AD 28-ci sualda deyildik ki, BC də cəmi 28 sm-dir, poliqram xassəsinə görə. Bizdən də BE və EC, yəni bu hissələrin ayrı-ayrı uzunluqlarını soruşur. Deməli, bunun üçün gəlin B-dən DG-yə parallel bir daxət gətirək. Bu nöqtə olsun, kəsişmə nöqtəsi AC ilə kəsişmə nöqtəsini K ilə işarə edək. Aydındır ki, bu xətlər bir-birinə parallel olduğundan, bu səfərdə AK bölünsün KS nisbəti 3/7 nisbətində olacaq. Yəni bu hissə 3K, digəri 7K olacaq. Bu hissə 3K-da, bu AF 7K-da, onda bu ortada qalan hissə 4K olur. Yəni CK 3:4 nisbətində bölünüb. Onda Failes teoreminə görə bu İsə baxsa, paralelistərinə görə burada paralel düz xəttlər var. Onda CG-nin EB-yə nisbəti elə 3-ə 4-ə nisbətində olacaq. Yəni yazırıq CG-nin EB-yə nisbəti 3/4 nisbətində olacaq. Onların cəmi 28 olduğunu bilirik. Onda belə yaza bilərik ki, CG bölünsün EB-nin əvəzinə 28 çıxsın. CG-yə yaza bilərik bərabərdir 4/3-ə. Dörd dörd Burdan da həll etsək CG-ni 12 olduğunu tapırıq. CY-ə 12 santimetrlidirsə, onda BY də bərabərdir. 28 - 12, yəni cavabımız 16 santimetr. Növbəti sualımız 34-cü sualdır. Deməli ABCD poliqramdır. AD 15 santimetr. CY 2 santimetr. CF 3. Onda deməli BF də 12-dir. Çünki PS ilə AD-yə bərabər olmalıdır. Deməli AB tərəfində uzunluğunu bizdən soruşur. AB-də bir x deyək, bizdən x-i soruşur. Aydındır ki, CD də x-ə bərabərdir. Yəni əgər CD-ni də tapsaq, cavabımız düz olar. Bu sualı müxtəlif üsullarla tapaq olar. İlk sualımız burada yenə fəaliyyət yerinə baxırıq. AED bucağına görə 2 dənə paralel düz xətt var. Aydındır ki, poliqramın tərəfləri paraleldir. Bu bucaq parallel düz xətlərlə kəsilib və 3 santimetr və 15 santimetrlik hissələrə ayrılıb. Onda bu tərəf də həmin nisbətdə bölünməlidir. Yəni əgər 3-ün 15-ə nisbətdirsə bərabər olmalıdır 2-nin, yəni CE-nin bütün ED-yə nisbəti, yəni x + 2-nin nisbətinə. Onda da buradan 3-ü 15-i 3-ə ixtisar eləsək alınır 1/5 = 2 / (x + 2). Buradan da x + 2 = 10 x = 8 sm tapmış olar. Başqa sumla da həll etmək olardı. Məsəl üçün bu bucağa bir alfa desək, yonda bu bucaqda alfa olur. Və yaxud bu bucağa beta desək, onda bu bucaqda beta olur. İki paralel düz xəttin kəsişməsinə görə, yenə yəni bu paralel düz xəttlərin kəsişmə xassəsinə görə, gördüyünüz kimi bir üst bucağın 2 bucağı bərabərdir, onda 3-cü bucaqlar da bərabərdir. Yəni bu qambalarda Bir bərabərdir. Onda bir üçbucağın üç bütün bucaqları bərabər oldu. Onda üçbucağın oxşarlığından istifadə edib yenə x-i tapmaq olardı. Yəni belə yazmaq olardı ki, bu üçbucaqda alfağın qarşısında duran tərəfin, yəni 2-nin, digərində alfağın qarşısında duran tərəfə x nisbəti bərabərdir. Bu üçbucaqda betağın qarşısında duran tərəfin, yəni 3-ün, digər üçbucaqda betağın qarşısında duran tərəfin, yəni 12-yə nisbətinə. Buradan da x = 3x = daha doğrusu 24, x = 8 alınır. Növbət sualımız düzbucaqlılar bölməsinə aidd. 31-ci sualdır. Deməli, ABCD rombunda ADB bucağı 75 dərəcə. Yəni bu bucaq 75 dərəcə. AB 5 sm, romb olduğu üçün bütün tərəflər 5 sm-dir. Olarsa BF hündürlüyünü tapın. Bizdən BF hündürlüyünü soruşur. Əvvəlcə qeyd edək ki, bu bucaq 75 dərəcədirsə, onda aydındır ki, burada 75 dərəcədir. Onda İtim uzaq qalır 30 dərəcə. Aydındır ki, onda C bucağı 30 dərəcədir. C bucağında onda baxsaq, 30 dərəcə bucağına dəyən katet hipotenuzun yarısına bərabərdir. Yəni bu katetdə elə BF-dir. Deməli BF onda bərabərdir hipotenuzun yarısına. Hipotenuzsa gördüyümüz kimi BC-dir. Yəni BF bərabərdir BC/2. Bu isə bərabərdir 5/2, yəni 2.5 sm cavabımız E variantı. Növbəti sualımız 38-ci sualdır. Çox maraqlı sualdır bu sualda. Rombun tərəfi onun diaqonalarının həndəsi ortasıdır. Həndəsi orta ilk öncədə qeyd edək ki, məsəl üçün A və B ədədlərinin həndəsi ortası bərabərdir, yəni x bərabərdir kök altında A vurulsun B. Və yaxud belə də yaza bilərik, x kvadratı bərabərdir A vur B-yə. Yəni A və B həm ədədlərinin həndəsi ortası, x kvadratına bərabərdir. Yəni o nə deyir ki, əgər Diyagonalların həndəsi ortası ıı, tərəfə bərabərdir. Onda deməli a kvadratı tərəfin kvadratı bərabərdir d1 vurulsun d2. Bizdən də rombun iti bucağını soruşur. Yəni tutaq ki, rombumuz budur. Bizdən bu alfanı soruşur, iti bucağı. Bu sualı müxtəlif üsullarla həll etmək olar, amma mənim sizə məsləhətim olar ki, sahələrin bərabərliyindən istifadə edəsiniz. Bildiyimiz kimi rombun 2 dənə sahə düsturu var idi. S bərabərdir 1/2 D1D2 bir də S bərabərdir A kvadratı sinus alfa. Bunları bərabərləşdirsək onda onlar 1/2 D1D2 D1, bərabərdir A kvadratı sinus alfa-ya. Daha sonra A kvadratının D1D2 olduğunu bilirdik. Onda D1D2 yerinə A kvadratı yazsaq onlar 1/2 A kvadratı bərabərdir A kvadratı sinus alfa. Buradan A kvadratları ixtisar olunur və alınır sinus alfa bərabərdir 1/2. Bizə bildiyimiz kimi sinusun 30 dərəcəsi 2/1 bərabərdir. Yəni alfa bərabərdir 30 dərəcəyə. Növbəti sualımız 52-ci sualdır. Deməli ABC-də kvadratında M nöqtəsi AC diaqonalı üzərində, ME də perpendikulyardır AD-yə. Gördüyümüz kimi ME AD-yə perpendikulyardır və MN də CD-yə perpendikulyardır. BS 12 olarsa kvadrat olduğuna bütün tərəflər 12-dir. MY = 3 * MN. Deməli MY bərabərdir 3 dənə MN-ə. Yəni MN-ə x desək, onda MY olar 3x. Olarsa MN-i tapın. Yəni bizdən x-i tapmağımızı istəyir. Deməli bildimişikmi, kvadratın diaqonalı onun bucaqlarını yarıya bölür. Yəni bu bucaq 45 dərəcədir. Bu bucaq 45 dərəcədirsə, onda bu düz xətlər parallel olduğundan, həmin bu bucaq da 45 dərəcədir. Və bura 90 olduğundan deməli bu da 45 dərəcədir. Yəni bu bərabər yanlı düzbucaqlı üçbucaqdır, düz bu kiçik olan MN C düzbucaqlı üçbucağı. Düz deməli bura xdirsə onda CN də bərabərdir x-ə. Daha sonra aydın ki MN 3x olduğundan deməli ND də burada düzbucaq var, ona görə ND də deməli bərabərdir 3x-ə. Deməli onda CD tərəfi oldu cəmi 4x. 4x də deməli bərabər idi 12-yə. Tərəfimiz 12 olduğundan deməli x də bərabərdir 3 sm-ə. Yəni MN 3 sm-dir. Növbəti sualımız 3-cü bölməyə aid 42-ci sualdır. Deməli, perimetri 7 sm olan düzbucaqlı trapesiyanın körbucaq təpəsindən keçən diaqonalı. Aid nə ki, körbucaq budur. Bu bucaqdan keçən diaqonalı da çəksək, söhbət bu diaqonaldan gedir. Bu diaqal onu diaqonal onu 2 bərabər yanal üçbucaqə bölür. Deməli, əgər sol tərəfə baxsaq, burada bərabər yanal üçbucaqımız yalnız o halda ola bilər ki, bu tərəflər bir-birinə bərab bərabər olsun. Yəni bunların katetlər bir-birinə bərabər olsun. Burda düzbucaqlı olduğundan Aha, e, digər tərəfdə isə iki ahlı ola bilər. Bura ilə bura və bura ilə bura gəl. Birinci yoxlayaq. Bura ilə buranı bərabər götürək, yəni hər ikisini B götürək. Bərabər yanla olsun. Keçən diaqonalı 2 üzə bölür, həmən diaqonalın uzunluğunu soruşur. Bizdən B-nin uzunluğunu soruşur. B-nin uzunluğunu tapmazdan əvvəl gəlin burada bir asılıq var yazaq ki, onda a kvadratı + a kvadratı = b kvadratına düzbucaqlı üçcəhlin düz xassəsindən. Yəni 2a kvadratı = b kvadratına. Digər tərəfdən də bu üçbucaqda b bərabər yanlı olduğundan burdan bir hündürlük endirsək, onda bura a dısa, digər tərəfdə a olar. Onda deməli, bilmədiyimiz bu oturacaqda 2a imiş onda perimeter eləyir 2a + a = a = b, yəni 4a + b = 7-yə. 1-ci bərabərlikdən də bildik ki, b = a√2-yə. Ondan alırıq ki, 4a + a√2 = 7-yə. a-nı çıxarsaq 4 + √2 = 7-yə. Deməli a = 7 / 4 + √2. Bizdən isə a-nı soruşmur, həmən diaqonalın uzunluğunu soruşur. Diaqonalımız isə b-dir. Deməli bu a b-ni tapmaq üçün də a-nı vurmalıyıq kök 2-yə. Onda a-nı kök 2-yə vursaq alınar 7 kök 2 bölünsün 4 + kök 2. Daha sonra hər tərəfi məxrəcin qoşmasına vurub irrasional altan azad edəyək. Bərabərdir. Onda alınar məxrəzdə 16 - 2, yəni 14, sürətdə isə 28 kök 2 - 14. Bu isə bərabərdir. Hər tərəfi 14-ə bölsək 2 kök 2 - 1. Yəni cavabımız C variantı. Növbəti sualımız 44-cü sualdır. Deməli, oturacaqları 10 və 26 olan bərabəryanlı trapesiya. Trapesiya bərabər yanlıqdır. Diaqonalı yan tərəfə perpendikulyardır. Trapesiyan iti bucağının tangensini tapın. Yəni bizdən bu alfağın tangensini, tangens alfağın soruşur. Bir qayda olaraq yadımıza saxlayaq ki, bərabəryanlı trampesiya dedikdə hündürlüklər yendirmək lazımdır. Yəni burdan hər iki hündürlüyü endirsək görərək ki, bura 10dursa, onda bu hündürlüklər arasında qalan məsafə də 10dur. Digərləri də 26dan 10 çıxıb 2yə bölməliyik. Yəni 16 qalır, 2yə bölsək 8. Bu məsafə də 8ə bərabərdir. Deməli onda bu hündürliyə də h desək, bu h-i tapa bilərik ki, düstura görə düzbucaq üçbucaqda metrik münasibətlər düsturuna görə h kvadratı bərabərdir. 8 vurulsun 16. Yəni 8 vurulsun digər tərəf 16. Bu da bərabərdir 144. Deməli h bərabərdir 12. Deməli bu h də 12-yə bərabərdir. İndi artıq tangens alfa-nı tapa bilərik. Tangens alfa qarşıdaşı katetin, yəni h-im 12-nin bitişi katetə 8-ə nisbətidir. 12/8 bu da bərabərdir. Hər tərəfi 4-ə ixtisar etsək 3/2. Yəni cavabımız C variantı. Nihai sonuncu suala gəldik, sonuncu sualımız 48-ci sualdır. Deməli ABC-də düzbucaqlı trapesiyasında BAD bucağı 90 dərəcə, BC 32, AC perpendikulyardır BD-yə, yəni diaqonallar perpendikulyardır və AC/BD 4/5 nisbətindədir. Deməli AC onda 4x, BD də 5x-dir. AD-ni tapın. Bizdən AD-ni soruşur. Bu sualı müxtəlif üsullarla həll etmək olar. Ən asan üsullardan biri AC-yə parallel xətt çəkək B-dən. B-dən AC-yə parallel bir xətt çəkək olsun bu. Onda deməli alınır bura. Deməli bura BC 32 insə parallel olduğuna görə alınan yerin tərəfi də 32 santimetrdir. Onda bura 4x-dirsə AC, deməli digər tərəfdə 4x-dir. Bizdən AD-ni soruşur. Deməli AD-ni də tapmaq üçün AD-yə 1x deyək. Bu da bildimikmi 90 dərəcəli hündürlüyü idi. Bildiyimiz kimi bu bucaq 90 dərəcə olduğuna görə onda bu bucaq da 90 dərəcədir çünki bu xətlər paraleldir. Deməli o da üçüncü xəttlə kəsişməsinə alınan bucaqlar da bir-birinə bərabər olur. Bu bucaq 90 dərəcəyə deməli düzbucaqlı üçbucaq üç alınır və hündürlük də çəkilib odur hipotenusa. Onda bu xassə var idi ki, katetlərin kvadratlarının nisbəti, yəni 4x/5x-in kvadratlarının nisbəti bərabərdir tərəflərin kvadratlarının nisbəti, tərəflərin nisbinə, yəni 32/x-ə. Buradan da x-ləri ixtisar edə bilərik. Qalar 25 də 16 bərabərdir 32 böl x. Buradan x-i tapsaq x bərabərdir 32 vur 25 bölünsün 16. Onda bu da elədir. 32 ni 16-ya ixtisar getsə 2 qalar, 16-ya ixtisar getsə 2 qalar. 2 vur 25 x bərabərdir 50 sm. Deməli AD bərabər imiş 50 sm-ə. Yəni cavabımız E variant. Bugünkü video dərsin sonuna çatdıq. Əgər bu videolar sizin üçün faydalı olursa Videoları beğenmeyi ve kanala abone olmayı unutmayın. Gelen videolarda görüşene deyiz.